Bakı Aliyev təhsil məktəbində SOCAR və BP şirkətinin birgə təşkil etdikləri bir şirkət bir ölkə layihəsinin açılışına həsr olunan beynəlxalq konfrans keçirilib. Tədbirdə SOCAR-ın vitse-prezidenti Əfqan Yasayev və BP-nin Xəzər regionunda kommunikasiya və xarici əlaqələr üzrə vitse-prezidenti Bəxtiyar Aslanbəyli çıxış ediblər. Adı çəkilən şirkətlərin birgə əməkdaşlığı ilə reallaşdırılan bir şirkət bir ölkə layihəsinin məqsəd və hədəfləri barədə iştirakçılara ətraflı məlumat veriblər. Daha sonra SOCAR və BP arasında ətraf mühitin mühafizəsi sahəsində birgə əməkdaşlıq əlaqələrinin genişləndirilməsinə dair anlaşma memorandumu imzalanıb.